Türk mətbəxindən olan qısır resepti. Qısır üçün bizə lazım olan ərzaqlar bunlardır. 1 stəkan xırda bulgur, 2 orta boy soğan, 1 pomidor, yarım stəkan su, 3 yemək qaşığı zeytun yağı, 1 yemək qaşığı pomidor və ya bibər tomatu, yarım dəstə zəfəri, yarım dəstə nanə, yarım limonun suyu, 1 yemək qaşığı nar şərəbi və digər ədviyyatlar. Əvvəlcə pomidorumuzu xırda doğrayırıq. Bulqurumuzu uyandıqdan sonra buraya yarım stəkan suyu və doğradığımız pomidorları əlavə edirik və bir qrağa 15 dəqiqəliyə gözləməyə qoyuruq ki, bulqurlarımız şişsin. İndi isə soğançı hazırlayaq. Bunun üçün baş soğanları xırda doğrayırıq. Yağ ilə birlikdə tavada qızardırıq. Soğanlar qızarmağa başlayanda buraya bir dolu yemək qaşığı tomat əlavə edirik və 2-3 dəqiqə daha qızardırıq. Daha sonra isə hazır soğan çəy ədviyatlarımızı qatırıq və qarışdırırıq. Göyərtiləri xırda doğrayırıq. Hazırladığımız soğan çəy və göyərtiləri şişmiş bulqurun üzərinə əlavə edirik. Yarım limonun suyunu sıxırıq və bir qaşıq da nar şarab əlavə edib yaxşıca qarışdırırıq. Bulqurumuz hazırdır. İstədiyiniz formada bəzəyib süfrəyə verə bilərsiniz. Nuş olsun.